Salam, Real İntervyu efirdədir. Ümumiyyə Səhiyyə Təşkilatının son açıqlamalarına görə, dünyada pandemiya ilə bağlı vəziyyətdə artıq ölkələrin yoluxma səviyyəsi müəyyən pillələr üzrə qərarlaşıb. Belə ki, Braziliya yoluxma və ölüm hallarına görə üçüncü yerdə qərarlaşıb. Yəni, qeyd edək ki, Braziliyada pandemiya dövründə 14.523.000 nəfər virusa yoluxub, onlardan 398.343-ü dünyasını dəyişib. 13.091.000 nəfər isə sağalıb. Yəni, bu kifayət qədər çox dəhşətli bir rəqəmdir və ona görə də biz hazırda Braziliyaya bağlanmışıq və bizimlə birbaşa bağlantıda Braziliya Federativ Respublikasında Azərbaycan Respublikasının fövqəladə və səlahiyyətli səfiri Elxan Poluxovdur. Biz Elxan müəllimlə Braziliyadakı ümumi vəziyyət və əlbəttə ki, Braziliyada yaşayan azərbaycanlıların vəziyyəti ilə maraqlanacaq. Elxan müəllim, hər vaxtınız xeyir olsun. Salam əleykum. Elxan müəllim, deməli, qeyd etdiyimiz kimi Braziliya artıq üçüncü pillədə yer alıb və ilk növbədə əlbəttə ki, səfirliyin əməkdaşları və Braziliyada yaşayan Azərbaycan vətəndaşları və ümumiyyətlə azərbaycanlıların vəziyyətini bilmək istərdik. Amma gəlin birinci səfirliyin əməkdaşlarından başlayaq. Səfirliyin əməkdaşlarının izolyasiya qaydaları necə təmin olunur? Səfirli əməkdaşlar arasında yoluxanlar varmı? Və əlbəttə ki, bundan doğan digər məsələlər. İlk növbədə çox sağ olun göstərilən marağa görə. Sözsüz qeyd etdiyiniz kimi Braziliya bugünkü gündə koronavirus xəstəliyi ilə bağlı sayına görə üçüncü pillədədir. Lakin dünyasının dəyişənlərinin sayına görə ikinci pillədədir. Yəni, dünyada həyatını dəyişənlərin sayı kifayət qədər yüksəkdir. Səfirliyə gələndə səfirliyin əməkdaşlarının sayı məhdud olduğuna görə və 5 əməkdaşdan yalnız ikisinin ailə üzvləri burada olduğundan bugünkü günə şükür hələ ki yoluxma faktları qeydə alınmayıb və bunun üçün sözsüz səfirlik tərəfindən çox ciddi qaydalar riayət olunur, tələblərə riayət olunur və maksimal çalışırıq ki, özümüzü qoruyaq. Aha. Bəs ümumiyyətlə Braziliyada yaşayan soydaşlarımız, istər orada müvəqqəti yaşayan Azərbaycan vətəndaşları, istərsə də Braziliya vətəndaşı olan soydaşlarımız, yəni bunlar arasında vəziyyət necədir hal-hazırda? Varmı belə bir statistika ki, məhz o statistikada azərbaycanlılar da yer alır? Səfirlikdə qeydiyyatdə olan, əslar olsun, çox məhdud sayda vətəndaşımız var, cəmi 3 vətəndaşımız var və onların arasında da yoluxanlar, yoluxma faktları hələ ki qeyd alınmayıb. Burada ümumiyyətcə Braziliyada azərbaycanlılar, Azərbaycan vətəndaşlarının sayı çox az olur və onlar bura gələnlər adətən müvəqqəti, yəni kontraktla gəlirlər. Bizim bir idmançımız var idi xanım, o da bizdə məlumata görə artıq tərk edib Braziliyanı geri qayıdıb və digərlərinin arasında belə bir faktor yoxdur. Aha, Elxan müəllim, bəs peyvəndlənmə prosesi necə gedir? Yəni, səfirliyə əməkdaşları qeyd etdiyimiz kimi peyvəndlənmədən keçiblənmi? Braziliyada peyvəndlə bağlı ümumi siyasət həyata keçirilir. Yəni, burada fərqli olaraq diplomatlar üçün ayrıca bir şərait yaradılmış və burada peyvənd prosesi yaşla bağlıdır. Yaşla bağlıdır. Hal-hazırda... Bəli, və hər bir ştatın bu məsələdə öz siyasəti var, yəni ölkə üzrə vahid peyvəndlənmə siyasəti həyata keçirilmədiyindən müxtəlif ştatlar müxtəlif yaş təbəqələrini peyvəndə cəlb edir. Hal-hazırda səfirliyə yerləşən mərkəzi federal mərkəz, yəni district federalda 62 və ondan yuxarı yaşda olan insanları peyvənd edirlər. Qonşu ştatda, məsəl üçün, bu 61 yaşdandır. Yəni, bu nöqtəyə nəzərdən səfirlikdə hələ bu yaşa çatan insan olmadığına görə belə bir, belə deyək, bizim növbəmiz hələ çatmadığına görə belə bir proses nəzərdə tutulmur və biz sözsüz gözləyirik dövlətin, Braziliya dövlətinin siyasətindən sözsüz rəyat eləyəsi və növbəmiz çatanda müraciətimiz olacaq. Yəni, belə başa düşdük ki, hər şey yaşa bağlıdır. Tutaq ki, istənilən Braziliya vətəndaşının əgər 62 yaşı yoxdursa, ona peyvənd vurulmur. Bəli, bugünkü gündə vəziyyət belədir.
Həmçinin bu onunla da bağlıdır ki, ölkədə peyvəndlərin sayı, yəni gətirilən sayı da azdır. Bugünkü günə ölkədə təxminən 30 milyona yaxın insan birinci peyvəndini alıb və yalnız 9 milyonu ikinci peyvəndini alıb. Və artıq 6 dənə ştat elan edib ki, onlar kritik vəziyyətdədirlər, yəni ikinci peyvənd təmin olunmadığından problem yaranır. Ölkədə 3 cürə peyvənd qeydiyyatdan keçirilir. Bunun birisi AstraZeneca'dır, yəni bu xaricdən gətiriləndir. Digər ən geniş istifadə olunan CoronaVac, yəni bu Braziliya ilə Çin bir yerdə istehsal edildiyi peyvənddir və Pfizer. Yəni bunun Pfizer'ın sayı az olduğuna görə əsas yeri istehsal olunan peyvənd istifadə olunur. Rusiyanın peyvəndi qeydiyyatdan hələ keçməyib, yəni bu proses baxılmadadır. 2 gün bundan qabaq yerli dövlət komissiyası onun qeydiyyatdan keçməyinə imtina etdi və orada bir neçə nöqsan tapdığına görə bu nöqsanları aradan qaldırmaq təklif olundu. Və Rusiyanın Sputnik peyvəndi qeydiyyatdan keçsə, o artıq yerli istehsal kimi olacaq. Yəni burada artıq bir neçə zavod da hazırdır ki, onu istehsal eləsin. Və 2 gün bundan öncə São Paulo ştatı öz peyvəndini başladı buraxmağa. Yəni tam yeri peyvənddir. Düzdür, ABŞ-dan bir yerdə yaradılmış peyvənddir və o da ümid verir ki, kifayət sayda peyvəndlər istehsal olunacaq. Elxan müəllim, yəni söylədiklərinizdən belə aydın olur ki, təxminən deyək, Braziliyada vaksinlərin ədalətsiz bölünməsindən əziyyət çəkir. Bəli, yəni ki, burada ştatdan ştata fərqli sayıdır. Yəni elə bir ştatlar var ki, harda əhalinin sayı azdır və demək olar ki, orada 1 milyona yaxın əhalisi var. Orada artıq ilk peyvənd 90%-a yaxın əhali artıq birinci peyvəndini alıb. Elə ştatlar var ki, orada heç 5% də almayıb. Bunu görür ki, orada əhalinin sayı çoxdur. Dövlətin ümumiləşdirilmiş peyvəndlənməklə bağlı siyasəti əbsolar olsun formalaşmayıb və hər ştat çalışır öz imkanları daxilində bu məsələni həll eləsin. Sözsüz mərkəzi federal hakimiyyət də dəstək verir, köməkliyi göstərir. Bir neçə ay bundan öncə, məsəl üçün, Amazoniyada böyük bir problem yarandı, oksigen çatışmamazlığı oldu və belə bir hal yaranandan sonra mərkəzi dövlət məcburi müdaxilə elədi və oranın bu ştatı təmin elədi oksigenlə. Aha. Elxan müəllim, ümumilikdə Braziliyanın pandemiya dövründə koronavirusa qarşı mübarizə siyasəti bir dövlət olaraq bugün necədir? Yəni əgər bugün məsələn biz informasiya resurslarından öyrənirik ki, vəziyyət nəzarətdən çıxıb, ümumiyyətlə belə deyək ki, yoluxma sayında da, ölüm sayında da həddən artıq yüksək göstəricilər, statistik rəqəmlər müşahidə ediriksə, bu nəyin nəticəsidir? Yəni əhali sayının çoxluğu yoxsa siyasətin düzgün qurulmaması ümumilikdə? Bilirsiniz, mən biraz çətinlik çəkərim bu məsələyə dəqiq cavab verim. Amma Sadəcə bir müşahidə fakt ettikləriniz. xatırlayın ki, bəli, sadəcə bir faktı nəzərinizə çatdırım ki, hazır ki, ölkə rəhbəri, Prezident Bolsonaro hakimiyyətə gələndən sonra artıq 4 dənə səhiyyə naziri dəyişib. Və bir neçə gün bundan öncə artıq COVID-19 mübarizə ilə əlaqədar Senatda komissiya yaranıb və Senatda 11 üzvdən ibarət komissiya, müstəqil komissiya yaranıb və komissiya COVID-19 mübarizədə buraxılan səhvlər yaxud hansısa bir vahid siyasətin müəyyənləşdirilməsi ilə məşğul olur. Hazırda mətbuatda səslənən müxtəlif iddialar var, nəyə görə ölkədə belə bir vəziyyət yaranıb, nəyə görə ölkə əhalisi 213 milyon olduğu təqdirdə dünyasının dəyişənlər ikinci yerdədir. Bundan da böyük ölkələr var. Testlərin sayı nəyə görə kifayət qədərdir? Vaxtında nəyə görə resurslar cəmləşdirilib? Kifayət qədər vaksina alınmayıb?
Bu sözsüz Senatın komissiyası tərəfindən araşdırılacaq və hansı bir nəticələr təqdim olunacaq. Lakin bugünkü gündə ölkədə həm də iqtisadi vəziyyət o qədər də yaxşıdır. Ona görə ki, COVID-dən sonra, COVID-19 başlayandan sonra ölkə iqtisadiyyatına çox böyük zərər dəydi, zərbə dəydi. Dövlətin proqramı var ki, iqtisadiyyatı da vəziyyətdən çıxartsın. Həmçinin mərkəzi icra, belə deyək də, hakimiyyəti ilə, mərkəzi icra hakimiyyəti ilə quberniyalar arasında da ziddiyyətlər yaranmışdır. Prezident çağırırdı ki, ölkədə lockdown, yəni qapanma sistemi az keçirilsin, ona görə ki, bundan iqtisadiyyat zərər çəkir. Lakin qubernatorlar fərqli fikirdəydilər və müxtəlif ştatlar müxtəlif siyasət yeridirdir. Belə bir anlaşılmamazlığın da nəticəsi ola bilsin ki, ölkədə belə bir vəziyyət yaranır. Aha. Və son olaraq Elxan müəllim, gəlin bir daha qayıdaq bizim səfirliyin əməkdaşlarına, ümumiyyətlə Azərbaycanlılara gücləndirilmiş rejim deyək. Yəni daha hansı tədbirlər görülür səfirlik tərəfdən ki, yəni hazırda tutalım yoluxma yoxdur, amma gələcəkdə də bu cür hallar baş verməsin, çünki təbii ki, mövcud vəziyyətdə, mövcud rəqəmlərdə sığortalanma deyilən bir anlayış da yoxdur. Sözsüz, yəni ki, həyat davam edir və biz tamamilə həyatdan təcrid ola bilmərik. Lakin biz maksimal çalışırıq, işlərimizi onlayn keçirdək. Əksər görüşlər artıq, belə deyək, 99% onlayn formata keçib. Çalışırıq internet vasitəsilə bunu həyata keçirdək və hətta yeni bir belə təcrübə yaranıb. Düzdür, Braziliyanın özündə yox, ancaq səfirliyin akreditdə olduğu ölkələrdən bağlı. Biz artıq onların Xarici İşlər Nazirliyiləri ilə müxtəlif qurumlarla da onlayn formatda görüşlər keçirdirik. Bunu son bir neçə həftə bundan öncə Surinamla elədik. İndi planlaşdırırıq digər Ekvador, Qayana və digər ölkələrlə də həyata keçirdik. Maksimal çalışırıq gigiyenik qaydalara riayət edək. Səfirlikdə hər zaman sanitayzerlər var, yəni ki, təmizlik məsələlərə diqqət yetirilir və maska taxmaq. Sözsüz ölkədə maska taxmaq qaydası tətbiq olunub və maska taxmaq məcburidir. Və Məcburidir, bəli. buna bütün əməkdaşlar riayət edir. Aha. Yaxın müəllim, təşəkkür edirik. Bizə koronavirusla bağlı Braziliyada son məlumatları çatdırdığınıza görə və sizə əlbəttə ki, orada işinizdə uğurlar deyək və ən əsası əlbəttə ki, bu çətin pandemiya şəraitində möhkəm iradə arzu eləyirik. Minnətdarıq. Çox sağ olun, uğurlar. Qeyd edək ki, bizimlə bağlantıda Azərbaycan Respublikasının Braziliya Federativ Respublikasındakı Fövqəladə və Səlahiyyətli Səfiri Elxan Poluxov idi. Biz Elxan müəllimlə Braziliyanın pandemiya dövründəki vəziyyəti, yəni qeyd olunduğu kimi artıq Braziliya yoluxma sayına və ölüm hallarına görə üçüncü yerdə qərarlaşıb və eyni zamanda əlbəttə ki, Braziliyada yaşayan soydaşlarımızın, Azərbaycanlıların vəziyyətini, koronavirusla bağlı son vəziyyətini öyrənməyə çalışdıq. Salamat qalın.